Salam əziz izləyicilər, hər kəs xoş gördü. 3 sentyabr 2024-cü il. Gördüyünüz bu yanı balalı mal satılır. Buyurun, baxın dəyərli izləyicilər. Mal sahibi dediyinə görə 10 gündə doğub, altında simental dişi balası var. Yəni simental dişi bala aynandır. Mal sahibi deyir, səhər axşam 2 evniyə təmiz 7 litr süd verir. Kim istəsə əlaqə saxlaya bilər. Gördüyünüz bu yanı balalı malın qiymətin mal sahibi 2200 manata deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Deməli, 10 gündə doğub, altında simental dişi balayla 7 litr süd verir. Qiymətin 2200-ə deyir, aşağı yeri var.